Ağır yaralanan və müalicə üçün Yaşat Fondu tərəfindən Türkiyəyə göndərilən 4 qazi sağalaraq vətənə geri dönüb. Məmmədzadə Arif, İbrahimov Kamran, Bayramov Rahil, İslamov Vüsal artıq sağalıb. Onların Türkiyədəki müalicə proseduru uğurla yekunlaşıb. Qarşıdakı aylarda müalicə üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Yaşat Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq hazırda daha 61 qazimizin müvafiq müalicə... Ayna müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdirilir. Yaşat fondu qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq.